tələb etdiyim halda Rafat Akif. Bu pulu sənə qaytarılmayacaq. Get hara müraciət edirsən elə, get kimə nə deyirsən denən mümkün deyil. Əgər sənin səsin çıxsa, harasa müraciət eləsən, sən mən dəfələrlə qanunsuz yollara tutmuşam, özün yaxşı bilirsən, indi də həmən hadisələr sənin başına gələcək. Ona görə də səsini çıxartma. Bu pulun 70 mini verilib mənə deyir ki, baş prokurorluğa və geridə qalan 160 mini isə Gəncə Baş Polis İdarəsi və Gəncə Prokurorun yüksək vəzifəli şəxsləri arasında və Rafat Akif özü qeyd elədi ki, Rafat Akifin özünə olmaq şərti ilə bölünübdür. Hüseynov Rübail Göygöl rayonu Qızılqaya qəsəbəsi sakinidir. O iddia edir ki, vaxtıyla borclu olduğu şəxslərə qaytarmalı olduğu pulu Gəncə Şəhər Baş Polis İdarəsinin baş müstəntiqi Rauf Atakişiyevə bir ay ərzində verib. Lakin şikayətçinin iddiasına görə baş müstəntiq nə pulu şikayətçilərə verib, nə də onun özünə qaytarıb. Daha ətraflı isə şikayətçinin öz dilindən eşitək. Mən Hüseyn Rübail Arifoğlu, Göygöl rayonu Qızılqaya qəsəbəsi sakiniyəm. Mənim müraciətim Prezidentimiz Cənab İlham Əliyev cənablarınadır. Sizdən xahiş edirəm bizə kömək eləyəsiniz. Bizim rastlaşdığımız bu qanunsuzluqlarla bağlı bizə kömək eləyəsiniz. 2019-cu ilin dekabr ayında Gəncə şəhəri Baş Polis İdarəsinin baş müstəntiqi Rafat Akif etibardan sui-istifadə eləyərək, yəni dələduzluq yolu ilə bizdən 230 min manat pulu alıb və geri qaytarmır. Pul almağının səbəbi o idi ki, məndən olan şikayətçilər var idi ki, mən həmin şikayətçilərlə əvvəllər işləmişdim və onlar iddia edirlər ki, mənim onlara borcum var və həmin puldan onlara ödəniləcəkdir ki, məndən olan şikayətlər geri götürülsün. Və mənim həqiqətən borcum olan Əliyev Vüqara bu puldan verilərək mənim evimi də mənə geri qaytarılacaqdır. Və bu vədi verərək Rafat Akif 2019-cu ilin dekabr ayının ortalarında, bir də axırında hissə isə 230 min manat pulu aldı və bir neçə ay müddətində bizə vədlər verərək ki, narahat olmayın, həll eləyəcəm, şikayətçilərlə özüm danışıram, özüm qaydasına qoyacam, həll eləyəcəm, sənin işin məhkəməyə getməyəcək, Gəncə Baş Polis İdarəsində xitam veriləcək. Və bu vədləri verərək 4 ay, 5 ay gətirəndən sonra bizim xəbərimiz olmadan mənim işimi Gəncə Ağır Cinayətlər Məhkəməsinə verdi. Və mən bunu bildikdən sonra Rafat Akişiyevdən pulu tələb etdiyim halda Rafat Akişiyev əvvəllər mənə deyirdi ki, işi düzəldə bilməsən, pulu geri qaytaracaq. Və mən Rafat Akişiyevdən işi həll eləmədiyi üçün, şikayətlərə pul ödəməyib və mənim evimi qaytara bilmədiyi üçün pulu tələb etdiyim halda Rafat Akişiyev, bu pulu sənə qaytarılmayacaq, get hara müraciət edirsən elə, get kimə nə deyirsən denən mümkün deyil. Əgər sənin səsin çıxsa, harasa müraciət eləsən, sən mən dəfələrlə qanunsuz yollara tutmuşam, özün yaxşı bilirsən, indi də həmən hadisələr sənin başına gələcək. Ona görə də səsini çıxartma. Bu pulun 70 mini verilib mənə deyir ki, baş prokurorluğa və geridə qalan 160 mini isə Gəncə Baş Polis İdarəsi və Gəncə Prokurorun yüksək vəzifəli şəxsləri arasında və Rafat Akif özü qeyd elədi ki, Rafat Akifin özünə olmaq şərti ilə bölünübdür. Ona görə də səsini çıxartmayacaqsan. Mən sizdən xahiş edirəm, cənab prezidentimiz və cənab baş prokurorumuz, cənab daxili işlər nazirimiz, sizdən xahiş edirəm, bizə kömək edəsiniz, bizim pulumuzu geri qaytardırasınız və bu qanunsuzluğa son qoymanda bizə kömək eləməyiniz sizdən artıq dərəcədə xahiş edirəm. Çox sağ olun.